Azərbaycan ordusunun nəzarətə götürdüyü Sarıbaba yüksəkliyinin yeni görüntülərini sizlərə təqdim edirik. Media TV-nin baş redaktoru Xaliq Rəşidoğlu Laçın rayonuna səfər edərkən 6 iyun 2022-ci il tarixində Şimal-Qərbdən Ərdəşəvi kəndinin ərazisindən Sarıbaba yüksəkliyinin fotoşəkillərini çəkmişdir. Rəşidoğlu tərəfindən çəkilən və ekranda gördüyünüz görüntülər Sarıbaba yüksəkliyinə aiddir. Onu da qeyd edək ki, 1992-ci ildə bu yüksəklik uğrunda Azərbaycan ordusu çox sayda şəhid vermişdir. Eşq olsun Azərbaycan ordusuna. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik.